Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Xərçəng bürcünü təqdim edirəm əzizlərim. Və Xərçəng bürcündə olanlar. Elə bir gözlədiyiniz insandan bir xəbər olacaq sizə. Bəzi insanlara da bax arxanızı çevirmisiniz. Artıq keçmişi keçmişdə qoyaraq nöqtə qoymusunuz keçmişə elə bir. Yeni insanlarla tanışlıqlarınız olacaq. Alnın, alnan qərarlarınızın arasında bir e, anlaşma ola bilər. 2 ay içində bir anlaşma görsənir sizin. Sevgi həyatınızda biraz qırğınlıqlarınız olub, qırılmışsınız elə bir. Bax, bir qərar alacaqsınız. Ya bitirəcəksiniz, ya davam edəcəksiniz. Ya həyat sevdiyiniz insanla, hətta dostluqda ola bilər ki, bir dostluğu sürürsünüz, amma aranızda bəzi məsələlərə görə artıq qərarı verirsiniz bitirməyinə. Bax, 3 ayın içində bir, bir məsələlə ilə əlaqəli bir qərarınız ola biləcək. Biraz beyniniz qarma qarışıqdır. Biraz sevgi həyatında da yaşadığınız bir sıxıntılar var elə bir. Amma böyük zəfərlərə çatacaqsınız, narahat olmayın. Bəzilərinizin bax səbri o qədər tükənmiş ki, səbriniz tamamilə tükənmiş əzizlərim. Dövlət qapısı ilə əlaqəli bir zəfəriniz olacaq, bir xəbəriniz ola biləcək. Məhkəməniz varsa dekabr ayına çəkə bilər bəzilərinizin. Bağlı olan yollarınızda açıqlıqlar yaranacaq artıq. Uzaqdan gələniniz ola bilər. Bax gözlədiyiniz birləri geri qayıda bilər. Bax, bir qadın öz sevgi həyatında göz yaşı var, ə, qırılmış. Ə, gedənin geri qayıtmağını gözləyir elə bir çox içində biraz ə, narahatçılıqlar var. Elə bir qarşı tərəfə biraz ahını tökmüş. Bax, qara buludlar gedərək aydınlığa doğru çıxacaqsınız. Stressli, çətin günlərinizi yaşamısınız, düzdür? Çətinliklər keçirmisiniz həyatınızda. Övladınızla əlaqəli məsələlər, bəzi məsələlər tərsq edə bilər. Adında M E hərfindən alacağınız bir xəbər ola biləcək. Bir bax, qarşınızda olan bir insanla vəfalı bir dost dostsunuz. Ona qarşı çox vəfanız var. Yəni dostluğunuzda möhkəmsiniz. As, yəni anlaşmağı asanlıqla anlasha bilirsiniz. Düzdür, Xərçəng bürcündə olanlar çox vaxt xəyanəti sevir. Yəni xəyanət etməzlər, amma hələm-hələm xəyanət etməzlər. Nadir hallarda bəziləri ola bilər. Bu həftə biraz çox həssas olacaqsınız. Bax, sizi biraz vaxtı kən qırıblar, ürəyiniz qırılmış, unuda bilmirsiniz. Unutmaq istəyirsiniz, unuda bilmirsiniz elə bir. Elə bir ki, bax işlə ilə əlaqəli bir haqsızlıq olmuş elə bir. Bax, bəzənizdə də sevgi həyatında haqsızlıq olmuş, içinizdə bir yara, elə bir günbə gün, gün sağalmaq yerinə daha da özünüzə zərər verirsiniz düşündükcə. Çalışın bağış verin, düşünməyin çox. Biraz duyğusal ola bilərsiniz bu, bu həftə. Biraz inciliyiniz tez, yəni inciyə bilərsiniz. Adi, adi söz sizə təsirliyə bilər, baxın bu aralarda. Bunlar hamısı bax kefsizliyiniz, istəksizliyiniz, biraz keçib keçəcəyiz əzizlərim. Bax 3 e, evlənmək istəyən birlərlər var. Bax qarşınızda 3 diləyiniz var, 3 arzularınız var elə bir. Bax burada bir qadın çıxır. Çox zəifsiniz. Yəni zəifliyinizi bildirmək istəmirsiniz, amma içiniz öz ürəyinizlə bacarmırsınız. O qədər biraz ürəyinizdə yaralar var bəzinizdə. Ailədə biraz incikli söz söhbətlər varsa da bunu həll edəcəksiniz, keçib gedəcək. Ailədə xəstə olan birlərinizin elə bir könlünü ala biləcəksiniz. Bax sevdiyiniz həyat, həyatda sevdiyiniz e, sevdiyiniz bir insan elə bir qarşı tərəfə qarşı, e, yəni sevənlər də var, onu xoşuna gələnlər də var ondan. Yəni demək olar ki, sizə qarşı bir rəqabət ola bilər. Qardaşlar arasında yaşanan sözlər, ailəvi məsələlər, yəni ailəvi müdaxilələr ola bilər. Sizinlə əlaqəli başqa yerdə eşidəcəksiniz, xəbər sizə gəlib çatacaq. Ya qardaşınız, ya bacınız sizin haqqınızda söhbət apara bilər. Buna görə bir az sinirlənə bilərsiniz, bir az məsafə qoya bilərsiniz. Uzaq yerdə bir sevginiz var. Elə belə o sevginizdən ötürü dəvət olunursunuz. Yəni sizin ora getməyinizi təklifi var. Yəni gedə bilərsiz, düşünürsünüz. Göz yaşı var, evdən elə bir birinin e, kənara getməyi, uzaqlaşmağı, evdən ayrılmağı, bəlkə də oxumağı ilə, təhsili ilə və ya evdən ayrılıb başqa yerdə yaşamağı ilə əlaqəli ola bilər. Biraz göz yaşınız var, getməyini istəmirsiniz elə bir, bəlkə də övladınızdır. Biraz düşüncələr sizi narahat edə bilər. Bir işə düzəlmək üçün elə bir e, sizə dəstək ola biləcək, ortağınızla əlaqəli maddiatla əlaqəli söhbətlər ola bilər. Bir işlə əlaqəli təyin olunma xəbəri alacaqsınız elə bir. Evlənmək is evlənmək istəməyən birlərin razılığına gətirəcəksiniz. Bəlkə də ailə içindən birləridir. Biraz yuxularınızı bu həftə qarışdıra bilərsiniz elə bir. K hərfindən sizə bir təklif gələcək. Bəlkə də yatırımla, maddiatla əlaqəli ola bilər. Bax, həyatda gözəl məsləhətlər verirsiniz qarşı tərəfə və ya yanınızda olan bir insanlara, amma siz özünüz məsləhət axtaranda sizə məsləhət verən tapa bilmirsiniz. Yəni siz göstərən məsləhəti sizə göstərənlər olmur heç. Bir az romantik, yəni sevgi həyatı sürə bilərsiniz. Burada platonik bir sevgi ola bilər, qarşınıza gələ bilər. Yəni bu aranıza girən olmasa, uzunmüddətli bir sevgi ola bilər bu. Biraz qarşı tərəfə elə bir bağlanmısınızsınız, bağlanmağın çıxır ki, bağlılığın ona qarşı çıxır, çox bağlanmısınızsınız. Hərdən istəyirsiniz ki, tamam biraz kənar olasınız, məsafə olsun, baxırsınız ki, yox, onsuz darıxırsız, sıxılırsınız. Biraz aranızda yəni qırılmamaq üçün, bir-birinizin xətrinə dəyməmək üçün biraz məsafə saxlayırsınız bu həftə sevgilinizlə. Biriləri uşaqlıqdan bəri ailədə bir az huzursuzluğu olub, yaran, yəni həyatda yaşayıb. Bu da ata ata-ana arasında neqativlərin olmasından yaranıb belə bir Burada da bax aliyə üçüncü şəxslər maneçilik edib, üçüncü şəxslər aliyə neqativlər yollanmış. Bu neqativ də elə bir siz övladınızla, övladınızsızsa, bəlkə də övladınızla və ya valideynsizsə, yəni sizin özünüzə neqativlər yollanmış, övladlarınıza təsir olunur bu. Ata tərəfdən də bir qadın düşmən olmuş. Zaman-zaman bunu biləcəksiniz, bəlkə də bilirsiniz. Bir neçə qadın elə bir ananızın anlaşmamazlıqlar yaranıb aralarında elə bir nahaq sözlər olmuş ortada. Sizin də ürəyiniz bax onlardan qırılmış. Biraz dəyişikliklər edəcəksiniz. Biraz dualar, zikirlər edidin əzizlərim. Planlarınız var. Gözəl planlar həyata keçirəcəksiniz. Dost tərəfi, yoldaş tərəfindən biraz çevrəndə azalmış bu dostlarınız. Ona görə ki, siz insanları tanınat yanlığa getdikcə dostlarınızı da, yaxın ətrafınızı da azaldırsınız. Uğurlu günləriniz olacaq, narahat olmayın, sıxıntılarınız keçib gedəcək. Sizə ziyanlıq vurmaq istəyən birləri var. Biraz yaxınınızda da ola bilər o düşməni görə bilərsiniz. Sizə əyan ola bilər. 6-3 ayın içində gözəl gəlişmələriniz ola biləcək. Biraz sinirli olacaqsınız bəziləriniz amma sinirli olduğunu heç kəsə bəlli etməyəcəksiniz, bildirməyəcəksiniz. İçinizdə sinirlənəcəksiniz, içinizdə keçirəcəksiniz. Birinə ürəyinizi boşaltmaq istəyəcəksiniz deyə bilmirsiniz elə bir. Təhsillə əlaqəli bir sertifikat məalacısı və ya kursla əlaqəli bir sertifikat əlinizə alacaqsınız oxunu oxuduğunuz yerdə təhsilin təhsil sahənizdə bir dəyişikliklər edəcəksiniz. İki nəfər arasında bir söhbət aparılacaq. Elə bir üçüncüsü müdaxilə edə bilər. Yəni çalışın ki, burada mübahisələr ola bilər. Mübahisədən biraz kənar olun, əzizlərim. Gözəl xəbərləriniz olacaq. Ana ilə övladın sevincinə qoşulacaqsınız. Elə bir bu həftə bir sevinç yaşayacaqsınız elə bir. Adında b hərfi, r hərfi, bax e hərfi sizin ə, ürəklə hərəkət etdiyiniz bir işinizə qarışa bilər, kevinizi poza bilər, dəstəyi olmayaraq elə sizi sinirləndirə bilər. Biraz diqqətli olun. Bax sizə dəstəylər ola biləcək, qismətiniz gəlir. Yəni qarşına birləri gələ bilər, lakin ona güvənməyə bilərsiniz. Ya işdən ola bilər, ya keçmişdən gələ bilər sizin həyatınıza birləri bilmədiyiniz işə bu həftə girişməyin. İşlərinizi qoruma altına alacaqsınız. Sizin haqqınızda söhbətlər eşidə bilərsiniz, dedikodlar ola bilər. Həyatınıza gələn birlər bir aldadılma ola bilər. Biraz düzdür, sizi aldatmaq qeyri-mümkündür bəziləriniz, yəni aldanmazsınız, amma yenə də anidən elə bir insanlar var ki, şeytan sifətində insanlar anidən, yəni qarşınıza gəlib aldana bilərsiniz. Bir az diqqətli olun əzizlərim. Qərarlarınızı tez-tez dəyişirsiniz elə bir. Dostunuzla bir bir işiniz ola bilər və ya A hərfində birləri onunla bir iş həll edə bilərsiniz. Sizə ondan sizə dəstək ola bilər. Ayın axırına qədər gözəl bir işləriniz olacaq inşallah və burada birləri duа edirsiniz, əllərinizi qaldırıb göyə çoxlu dualar edirsiniz. O dualarınızın doğrudan da sizə bir yardımı, köməyi ola biləcək. Bir sözləşməniz ola biləcək. Bir sənədi, bir kağızı yeniləcəksiniz, yenilənəcək, sizə gələcək gəlmir, gözləyirsiniz. Köhnə köhnə istədiyiniz yerdə bir haqsızlıq olmuş elə bir iş yerinizi dəyişmiş dəyişmisiniz amma təze işinizdən də biraz məmnun olmaya bilərsiniz. Amma səbrliyin, səbrliyin yavaş-yavaş qarşınıza çox gözəl gəlişmələriniz, gözəl işləriniz gələcək qarşınıza. Ayın 24-ündə övladınızla əlaqəli bir xəbər eşidə bilərsiniz. Və birləri ayrıl ayrılmışsınız həyat yoldaşınızdan, geridə qoymusunuz hər şeyinizi, amma artıq üzünüz güləcək. B hərfi ilə də görüşmələriniz olacaq istədiyiniz kimi həyatınız üzünüzə görəcək, narahat olmayın. Ailə içində də gözəl bir xəbərlər gələcək. Bu həftə çox pis də deyil. Bir az mübahisələrdən kənar olun, əzizlərim. İstərsəm də kimsə müdaxilə edərək mübahisə etmək istəyəcək. Bir də yollarınız var elə bir. 5-ci gün 4-cü ay nədən yol çıxır sizəcin qısa-qısa yollarınız da var. Qısa yollara çox hərəkətli olacaqsınız qısa yollarda. Uzaq bir iki yolunuz da var. O uzaq yola da deyəcəksiniz etdiyiniz yatırımların dəyərləndirmək istəyəcəksiniz birini. Bir neçə yatırım etmişsiniz. Elə bir birini dəyərləndirmək istəyəcəksiniz. Biraz işinizdə durğunluq ola bilər. O durğunluğa baxaraq sıxılmayın, darıxmayın. Anidən açılacaq yollarınız. Bax atdı, bax çapır, özdəki üzərində yükü ilə cavabdehlikləriniz var. Biraz o cavabdehlikləri həll edəcəksiniz, əzizlərim. Biraz qardaşınla əlaqəli valideynlə danışacaqsınız, sinirlənəcəksiniz, amma keçib gedəcək inşallah hər şey. Həyat yoldaşınızın biraz e, yəni bax burada qadın fiquru çıxdı, həyat yoldaşınız e, qadın həkimə müraciət ola bilər və ya anidən sancıları ola bilər, amma həkimə getməməyi çalışsın ki həkimə getsin, yəni həkim müraciəti görsənir, burada mütləq getsin. Yəni sonradan böyük başqa problemlər yarana bilər əzizlərim. Bir nişanla, bir toyə dəvət olunacaqsınız. Ailəli ailəvi ora dəvət olunacaqsınız. Yəni ailənizi də aparacaqsınız. Ailənizi bir yerə söz vermişsiz gəzməyə, aparmağa, amma alınmayıb. İnşallah ki aparacaqsınız bu həftə deyil, amma aparacaqsınız. Bir də ki, bəzi itkilərə diqqət edin. A anidən bir itkiləriniz ola bilər. Birinə də elə bir söz vermişsiniz, işə düzəltməyə, o insanı işə düzəltmək istəyirsiniz, düşünürsünüz, amma alınmır. Sizə belə bir hədiyyə olacaq və ya kiməsə hədiyyə verəcəksiniz. Bir nişan, bir nişan məsələsi söhbəti gedə biləcək burada. Qapalı bağlı yerdə bir tanındığınızlımı, qohumdumu, ondan bir xəbər gözləyirsiniz. Əskəri gedən ya yola salırsız ya qabul gələcək əskerlikdən sevincləriniz olacaq inşallah. Biriləri gözü götürməyən, yaxınlıqda, qonşuluqdan sizi gözü götürməyən biriləri var. Çox dedikodu edir sizə qarşı. Nə gəlir, nə gedir, nə aparırlar, nə gətirlər, bir az yəni onlara baxaraq sizə yəni dedikodu aparır bəziləriniz bax hətta qaplarınızı bəzi insanlara bağlamısınız. O gediş-gəlişləri bağlamısınız ki, gediş-gəliş çox olduqca evdə söz-söhbət də çox olar ona görə. Amma bəzilərinizin bax görürsüz ki, qaplarınız açıqdır. Bu həftə gələn gedənizə fikir verin. Gələn gedənə fikir verin oca ocağınıza adında hərifi, sizə, e hərfi sizə kimsə mane olmaq istəyəcək, əngəl olmaq istəyəcək işlərinizə, amma eləyə bilməyəcək. E, bir tərəfdən də anidən sizə elə bir dəstək olaraq ilahi dən bir yol açıqlığı olacaq sizə. Yəni gözəl bir e, yəni bax qaranlıqdan aydınlığa doğru çıxacaqsınız, gözəl gəlişmələriniz olacaq. Həyatınızda həyat evi desə, həyatınıza bir it alacaqsınız, bilmirəm, bir heyvan alacaqsınız ki, biri ilə danışmışsınız, elə bir söhbət aparmısınız. E, gizli bir sevgin var, gizli bir sevgini e, içinizdə bir gizli bir sevgi var. Amma elə bilirsiz, heç kəs bilmir, gizli aparırsınız, amma 2-3 nəfər bu gizli sevginizdən xəbərdardır. E, sizi izləyən var, sizi bir yerdə, yəni tutmaq istəyən birləri var. Yəni istəyir ki, sizi sübutla sübut etmək istəyir. Ona görə də birlərləri sizi izləyir. Gözəl ruzlarınız gələcək. Yavaş-yavaş ruzlarınızı dəyərləndirəcəksiniz. Bax, bir qadına qarşı, yəni düzdür, əlinizi uzadırsınız dəstəy, amma dəstəy ilə əlavə Yəni kənardan baxan fikirləşir ki, siz ondan bir mənfəət, yəni nə isə gözləyirsiniz o qadından, istifadə etmək üçün gözləyirsiniz nəsə. Yəni bir-iki nəfər sizin haqqınızda belə bir söhbətlər aparır ki, yəni istifadə edirsiniz o qadından. O qadın da biraz əli uzun, imkanı var az çox özünə görə. Ona görə sizin danınızca danışanlar var. Yəni ki, siz güya qadına söykənmisiniz, ondan istifadə etmək üçün bəzi şeyləri istifadə etməyə, yəni şans kimi saxlamısınız öz həyatınızda. Bir də şanslar gələcək, fürsətlər gələcəyə ayağınıza. Sevinəcəksiniz. Bir başı papaqlı, bax bir deyərdim bu qadın fiqurunda çıxır. Bax siz görürsüz ki, bax burada. Bax, papağı Bax, başı papaqlı qadındır. Başında şlapka kimi bir şeydir. Papaq necə belə şlapka kimi qoyur qadın. Elə bir əlində Yəni biraz o qadına qarşı diqqət edin. Yəni ondan sizə tərəf nə isə bax neqativ yollanması ola bilər. Biraz diqqət edin o qadına və ya o qadınla sizin aranıza bir neqativ yollayarlar. Yəni biraz ona qarşı diqqətli olun. İşləriniz yavaş-yavaş yaxşıya doğru gedəcək. Sevincləriniz olacaq. Çətinlikləri artıq geridə qoyacaqsınız. İ hərfindən də bir xəbər olacaq və ya i hərfi. Adınızda i varsa, bir sənədlə ilgili bir nə isə gözlədiyiniz varsa, inşallah yavaş-yavaş bir zamanla istədikləriniz əldə edə biləcəksiniz. Bir xəbəriniz də gəlib çatacaq. Diqqətinizə görə var olun. Sağ olun əzizlər.